Salam değerli izleyiciler, çok təcili bir məlumatı diqqətinizə çatdırıram. 6 oktyabr 2025-ci il bu zənglərə cavab versəniz pulunuz oğurlana bilər. Daxili İşlər Nazirliyinin açıqlamasını diqqətinizə çatdırıram və xəbəri hər kəslə paylaşa bilərsiniz. Eyni zamanda burada üstəgəl işarəsi görünürsə, digər vacib məlumatlarımı da izləyə bilmək üçün həmin o üstəgəl düyməsinə bir dəfə vura bilərsiniz. Dəyərli izləyicilər, bank kartları vasitəsilə dələduzluq halları, saxta zənglər və hesab məlumatlarının ələ keçirilməsi cəhdləri var və Daxili İşlər Nazirliyinin məlumatında bildirilir ki, fırıldaqçılar adətən özlərini bank əməkdaşı kimi təqdim edir, kart məlumatlarını və SMS ilə göndərilən təsdiq kodlarını ələ keçirməyə çalışırlar. Unutmayın ki, heç bir bank əməkdaşı sizdən PIN kod, SMS kodu, təsdiq kodu və digər məlumatları istəyə bilməz. Əgər kart hesabınızda şübhəli əməliyyatlar, icazəsiz çıxarışlar, pul köçürmələri müşahidə eləmişsinizsə, dərhal 102-yə zəng eləyə bilərsiniz və hər hansı şübhəli zəng, mesaj və ya keçid, yəni link aldığınız zaman reaksiya verməyin, heç bir məlumat paylaşmayın və dərhal polisə məlumat verin. Tövsiyəmiz ondan ibarətdir ki, kart əməliyyatlarınızı mütəmadi olaraq yoxlayın, mobil tətbiqlərdə bildiriş funksiyasını aktiv saxlayın, rəsmi olmayan sayt və keçidlərə, yəni linklərə daxil olmayın, şübhəli hallarda yalnız bankın rəsmi nömrəsi ilə əlaqə saxlayın deyə Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunur.